kitabda paraqraf 2.3 fərdi kompüterin proqram təminatı softverə. Keçəcəyimiz mövzu bu mövzudur. Proqram təminatı həm önəmli, həm də biraz geniş bir mövzudur. Amma mövzunun mahiyyətini, məntiqini başa düşsək, bizim üçün hər şey daha rahat olacaq. Ona görə ilk öncə slaydlarda mövzunun mahiyyətini başa düşməyə çalışırıq. Ə dan sonra da kitaba keçəcəm. Deməli, fərdi kompüterin proqram təminatı software-ə ilk olaraq proqram təminatı nədir? Proqram təminatı kompüterdə ə, bizim işimizə yarayan və ya kompüterin işləməsini təmin edən vasitələrdir. Proqram təminatının 3 əsas qolu var. Sistem proqram təminatı, instrumental proqram təminatı və tətbiqi proqram təminatı. Bizim əsas məqsədimiz hal-hazırda bu bölğünün məntiqini başa düşməkdir. Məsələn, sistem proqram təminatı deyəndə nə başa düşülür, instrumental proqram təminatı və tətbiqi proqram təminatı deyəndə nə başa düşülür? İndi bu hissəyə maksimum şəkildə diqqətlə qulaq asırsınız. Sistem proqram təminatı kompüter üçün nəzarət tutulan proqramlara deyilir. Tətbiqi proqram təminatı İnsan üçün faydalı olan, insanın işini asanlaşdıran proqramlara deyilir. Yəni sistem proqram təminatı kompüter yönümlüdür. Tətbiqi proqram təminatı insan yönümlüdür. İnstrumental hərcə qalacaq, sonra keçəcəm ora. Çünki instrumentalı ayırmaq daha rahatdır. Tətbiqi və sistemi bəzən qarışdırırlar. Deməli, indi belə edirik. Burada bəzi nümunələr yerləşdirmişəm. Bunları fərqləndiririk, hansı tətbiqiyə aiddir, hansı sistemə aiddir. Belə deyirəm. Bax, sistem proqram təminatına 1 deyirəm. Instrumental proqram təminatına 2 deyirəm, tətbiqi proqram təminatına 3 deyirəm. Belə də fərz eləyək ki, qarşıma test çıxıb və mən bilməliyəm, sistem Windows 10 sistemə aiddir, tətbiqi aiddir. Instrumentalın işimiz yoxdur, yenə deyirəm. Belə fikirləşirəm, Windows 10 əməliyyat sistemidir. Əməliyyat sistemləri kompüterin, telefonun işləməsini təmin eləyir. Yəni birbaşa bunun istiqaməti kompüterədir. Yəni Windows olmasa kompüter işləməyəcək, əməliyyat sistemi olmasa. Ona görə bax bunun qabağına yazıram 1. Yəni bu sistem proqram təminatına aiddir. Düşürəm ikinciyə. DoktorVet. Eee antivirus proqramıdır. Antivirus proqramı haqqında fikirləşirəm. Antivirus proqramı nə edir? Kompüteri qoruyur. Yəni kompüteri yönümlüdür. Demək ki, bu da sistem proqram təminatına aiddir. Word və Excel davamlı istifadə etdiyimiz məşhur proqramlardır. Word insanların daha rahat yazması, yazlarını, sənədlərin üzərində işləməsi üçündür. Excel cədvəllər, hesablamalar, diaqramlar ilə işləmək üçündür və ofisdə iş yerində bizim insanların işini asanlaşdırır. Ona görə bunlara da 3 yazıram. Bunlar tətbiqə aiddir. Oyun proqramları bəs haraya aiddir? tətbiqi proqram. Tətbiqi proqram. Oyunlar da tətbiqi aiddir. İndi burada belə bir yenə yanaşma edirəm. Oyun proqramı kompüterin işləməsinə heç bir şəkildə fayda vermir. Bizim əylənməyimiz, vaxt keçirməyimiz üçündür. Ona görə bu da tətbiqi aiddir. Multimediya proqramları deyəndə şəkillərlə və videoların işləyən proqramlar nəzərdə tutulur və bunlar da eyni formada tətbiqi proqram təminatına aiddir. İndi bir dənədə müzakirəmiz var. Bax, biz dedik ki, əməliyyat sistemləri, həmçinin antiviruslar, IT sistem proqram təminatına. Mənim evdə köhnə bir notebookum var. Orda mən əməliyyat sistemi Windows 7-dir, amma antivirus istifadə etmirəm, antivirus yoxdur o kompüterdə. Hey, kompüter yenə də işləyir. Onda bax belə bir nəticəyə gələ bilərəm. Hər hansı bir qurğunun, kompüterin, telefonun işləməsi üçün əməliyyat sistemi mütləq olmalıdır. Olmasa kompüter telefon işləməyəcək, açılmayacaq. Amma antivirus proqramı haqqında bunu deyə bilmərəm. Antivirus proqramı olsa yaxşı olar, olmasa da yenə kompüter işləyəcək. Bax bu məntiqə əsasən mütləq olmalıdır dediklərimiz gəlir baza proqram təminatına. Olsa yaxşı olar, olmasa da kompüter işləyəcək dedikdə isə bu da gəlir servis proqram təminatına. Yəni sistem proqram təminatına mütləq olmalıdır dediklərimiz. Baz proqram təminatı qoluna aiddir. Olsa yaxşı olar dediklərimiz. Sistem proqram təminatını servis qoluna aiddir. Bu da belə. İndi 1 və 3-ün fərqinə baxdıq. Nəsə aydın olmayan, anlaşılmayan bir şey varsa buyurun soruşun. Yoxdur. İnstrumental proqram təminatını bunlardan fərqləndirmək daha asandır. Niyə? Bax, universitet vaxtından bildiyimiz basic olsun, Pascal olsun, digər proqramlaşdırma dilləri olsun, Python olsun və s. Bunlar hamısı aiddir instrumental proqram təminatına. Software tools. A, instrument sözündə belə beynimizdə əlaqələndirə bilərik əslində instrument alət. Proqram yaratma vasitələri, alətləri. Yəni proqramların yazılması üçün də bu ikidən bundan istifadə olunur. Məsələn, proqramlaşdırma dillərinin adları da onsuz da kitablarda var, oradan baxacaqsınız. İndi bu hissənin artıq sağollaşırıq. Baxaq növbəti hissədə nə var? Növbəti hissənin hələ ki, işimiz yoxdur. Ondan sonrakı slaytta isə mən bu cədvəli orta məktəb kitablarından götürmüşəm. Miq və sertifikasiya üçün orta məktəb kitabında olan məlumatlar daha əhəmilidir və burada olan proqramlaşdırma dillərinin adlarına diqqət eləyin. Hə, bu arada da Son imtahanlarda, son ümumiyyətlə 5-6-nın imtahanlarında məsələn bu müəllifi kimdir, harda yaranıb, neçənci ildə yaranıb kimi suallar gəlmir. Mən cədvəli bütöv götürmüşəm. Siz sadəcə proqramlaşdırma dillərinin adlarına baxıb yadda saxlamanıza çalışın ki, məsələn testdə düşsə biləsiniz ki, proqramlaşdırma dili hansı kateqoriyaya aiddir? İnstrumental proqram təminatına aiddir. Bu da belə. İndi proqram tərəfdə də təyinatına görə proqramlaşdırma dilləri qruplaşdırılıb. Bu da yenə orta məktəb kitabından götürdüyüm məlumatdır. Böyük mürəkkəb proqramlar üçün, kiçik proqramlar üçün, riyazi hesablamalar üçün, iş yular verilənlərin emalı üçün, süni intellekt və satellərlə işləmək üçün. Bu kateqoriyalarda orta məktəb kitabına aid olan kateqoriyalar, yəni orada verilmiş bölyüdür. Bu hissə də bizim üçün föhnəmlidir. Hələ ki ə, burada olan məlumatlarla sağollaşırıq, keçirik kitaba. İndi kitaba başlanınca cəldə ümumi məlumat var. Proqram təminatı kompüterin istəmasını təmin edən bütün proqramlar hamısı fərdi kompüterin proqram təminatı hesab olunur və burada önəmli bir məsələ var. Əvvəlki dərslərdə biz demişdik ki, fərdi kompüter deyəndə həm stolüstü kompüterlər, həm notebooklar, netbooklar, ultrabooklar, planşetlər, telefonlar hamısı götürülür. Bax, bunu mütləq şəkildə yadda saxlamalısınız. Bugünkü gündə istifadə etdiyiniz Android, iOS kimi əməliyyat sistemləri ilə işləyən telefonlar da fərdi kompüterin növü hesab olunur və 2 il əvvəl MİK imtahanında var idi bu sual. Aşağıdakılardan hansı fərdi kompüterin növü deyil belə bir sualı idi səhv xatırlamıramsa. Orada telefonların da, planşetlərin də adı verilmişdi. Yəni onlar hamısı fərdi kompüterin növüdür. Bir də də kamera məsələlərmişdilər. Növbəti hissədə birdən sistem görürsüz. Burda proqram təminatı software-ə və onun qolları göstərilib. Sistem proqram təminatı, instrumental və tətbiqi proqram təminatı. Bəzi hallarda mövzuya başlayanda bu cədvəli sxemi əzbərləməyə çalışırlar. Çalışmayın, çünki yaxşı bir nəticə verməyəcək, mövzusu yoracaq. Demək, ki, ilk olaraq baxmalı olduğumuz şey nədir? Proqram təminatının 3 əsas qolu var. İlk öncə bunu yadda saxlamalısınız. Sistem proqram təminatı, instrumental proqram təminatı və tətbiqi proqram təminatı. Bunları yadda saxlayasınız. Bundan sonra keçirsiz növbət mərhələyə. Növbət mərhələdə bəs işimiz nədən ibarətdir? Növbəti mərhələdə bir balaca miqyası da azaldıq. Növbəti mərhələdə keçirsiz baxırsız. Sistem proqram təminatı, baza proqram təminatı və servis proqram təminatı olmanın iki yerə bölünür, bayaq baxdıq. Bundan sonra baza proqram təminatına aiddir əməliyyat sistemləri, şəbəkə əməliyyat sistemləri və örtük proqramları, əməliyyat örtükləri. Yerdə qalan demişdi, kompüter üçün köməkçi, amma əsas deyil. Yerdə qalanlar hamısı servisə aiddir. Bax bu formada bir məntiq yerədirsiz. Buraların hələ ki işimiz yoxdur. Hələ ki işimiz yoxdur buraların. Birdən birə hamısını öyrənməyə çalışsaz, onda problem çıxacaq. Digər şeylər isə mövzunun növbəti hissələrində hissə-hissə öyrənməyimiz daha məqsədə uyğundur. İndi keçdik növbəti hissəyə. Bax ilk olaraq Sistem proqram təminatının baza qolu ilə başlayırıq. Yəni əsas olanlar. Və baza qolunda birinci növbədən nə gəlir? Əməliyyat sistemi. Kompüterin, telefonun, planşetin, işləməsi üçün, noutbukun, -book, net netbukun işləməsi üçün əməliyyat sistemi mütləq olmalıdır. Yaxşı, əməliyyat sistemləri nədir? Kompüterin, telefonun işləməsini təmin edən proqram təminatıdır. Bizim bildiyimiz əməliyyat sistemləri hansılardır? Məsələn, əgər söhbət kompüterlərdən gedirsə, Azərbaycanda Windows əməliyyat sistemləri, yəni Microsoft firmasına aid olan əməliyyat sistemləri daha çox istifadə olunur. Əgər söhbət telefonlardan gedirsə, burada artıq vəziyyət bir az daha e, fərqlidir. Həm Android əməliyyat sistemləri istifadə olunur, həm də iOS, Apple-ın kompüterlərinə aid olan əməliyyat sistemləridir, daha doğrusu telefonlarına. Hər ikisindən istifadə olunur ölkəmizdə. Amma təkcə aktiv istifadə olunanların adlarını yadda saxlamaq bizim üçün yetərli deyil siz kitabda olan digər əməliyyat sistemlərinin də adlarını mütləq şəkildə yadda saxlamalısınız. MS-dostdan başlayaraq OS2, Unix, Linux, Macintosh, Ubuntu və s. kimi Unix, Android, iOS, Windowsun müxtəlif versiyaları, bu Windowsun versiyalarına xüsusi diqqət etməlisiniz, onların düşmə ehtimalı daha yüksəkdir. Həmçinin burada qeyd eləyim ki, A model suallardan birində soruşurdu: Aşağıdakılardan hansı Microsoft firmasına aid olan əməliyyat sistemi deyil? MS-DOS və Windows-un versiyaları burada qeyd olunub ayrıca. MS-DOS və Windows-un versiyaları Microsoft şirkəti istehsal edir. Və burada bir də nəyə diqqət eləyin? Microsoft firması, a Windows adlı əməliyyat sistemlərini istehsal etməyə başlayanda ilk öncə Windows 95-dən başlayır. Və Windows 95 1995-ci ildə istehsal olunub. Uyğun olaraq 1998-də Windows 98, 2000-ci ildə də Windows 2000 istehsal olunub. Amma bundan sonra gələn versiyalar var, ha, Windows 7, Windows 8, Windows 10. Bunlar illərlə bağlı deyil. İndi Windows 11 də tanındı artıq. Bunlar illəri göstərmir. Bunu da yadda saxlayın. Və Windows 95, 98, 2000 illərlə olan məşhur əməliyyat sistemləri bunlardır. Adlara diqqət eləyirik. Amaliy sistemini tərif olaraq da yadda saxlamalıyıq. Hə, indi keçdik digər məsələyə. İlk öncə belə bir şey. Bax, hər hansı bir şirkəti gözünüzün qabağına gətirin. Məsələn, hamımızın getdiyi bir olsun, Asan Xidmət. Asan Xidmətdə yüzlərlə, yüzlərli olması da onlarla kompüter var. Çoxlu sayda işçilər də həmin kompüterlərin qabağında oturub. Biz həmin kompüterləri görürük. Amma bir də bizim görmədiyimiz bu kompüterləri idarə edən, yəni əsas kompüter var, güclü kompüter. Bunun haqqında qısa da olsa danışmışıq. Server. Server. Həmin serverdə idarə edilən ayrıca arxa planda bizim yenə görmədiyimiz işçilər olur. Bax, serverlərin, şəbəkələrin idarə olunması üçün bizim bildiyimiz əməliyyat sistemləri, bizim aktiv istifadə etdiyimiz əməliyyat sistemləri çox da elverişli deyil. Məsələn, bunun üçün Windows Server, Linux kimi əməliyyat sistemlərindən daha çox istifadə olunur. Və bu şəbəkələri idarə etmək üçün istifadə olunan əməliyyat sistemləri ayrıca bir kateqoriya olaraq kayd olunur. Bunlar adlanır şəbəkə əməliyyat sistemləri. Bax, səhifənin aşağı tərəfində gördüyünüz kimi bu mövcuddur. Şəbəkə və əməliyyat sistemləri Unix, Windows NT, Windows Server və sair IBM LAN var burada, Linux. Bunlar çox məşhurlardır. Yaxşı, günümüzdə məşhur olan şəbəkə əməliyyat sistemləri hansılardır? Günümüzdə ən çox istifadə olunur Windows Server və Linux. Linux. Bunlar da məşhurdur. Amma digər adlara da diqqət etməlisiniz. Əməliyyat sistemləri ilk yarandığı dövrlərdə bizim hal-hazırda gördüyümüz qədər bəsit değildi. Ya orada işləmək əvvəllər daha çətin idi və kompüteri işə salanda hal-hazırda gördüyünüz bax belə qapqara bir ekran istifadəçiləri qarşılayırdı ilk əməliyyat sistemlərinin istifadə olunduğu dövrlərdə. MS-DOS ondan əvvəl böyük kompüterlər üçün Unix və sərək əməliyyat sistemləri də olub və burada kod sətr görürsüz hal-hazırda bura müxtəlif komandalar yazmaqla istifadəçilər kompüteri idarə edə bilərdilər. Və belə işləmək təbii ki çox çətindir. Yəni təsəvvür edin ki hal-hazırda hansısa bir obyekti silmək üçün onu bir neçə yolla edə bilərsiz. Məsələn ən bəsit e, mouse-la tutub aparıb zibil qabının üstünə buraxa bilərsiniz. Belə bəsit üsullar var və ya klaviaturadan delete düyməsi və s. Amma ə, ə, əvvəlki vaxtlarda belə bir imkanlarımız yox idi. Bunun üçün qara ekrana kodlar yazırdılar. Hər bir əməliyyat üçün ayrıca kod sətri yazılmalı idi və sonra enter vurulmalı idi. Bu formada işləmək çox çətin idi. Və kompüter istehsalçıları, yəni şirkətlər aydın məsələdir ki, satıb pul qazanmaq istəyirdilər. Və istifadəçilər də istifadəsi çətin olan qurğuları almağa o qədər də həvəsli deyildilər. Bax buna görə də kompüter istehsalçıları bu çətin prosesi asanlaşdırmağa çalışırdılar. Və örtük proqramları adlandırılan xüsusi proqramlar bu zaman ortaya çıxmağa başladı. Məsələn Microsoft firması Norton Commander adında bir proqram yaratdı. Həmin proqramı alıb kompüterə yazandan sonra ə, ə, ekranda artıq ikonlar ortaya çıxmağa başlayırdı. Bax örtük proqramları artıq bu ikonların ilk primitiv versiyalarını ə, gətirib çıxartdı, istifadəçilərə göstərdi və ilk kompüterlərin yarandığı vaxtlarda manusa kəşf olunmamışdı. Məhsumda kəşfi və tətbiqi ilə bərabər kompüterdən istifadə xeyli dərəcədə asanlaşdı. Yadda saxlayırsınız. Əməliyyat sistemləri ilə daha asan işləməni təmin etmək, istifadəçilərin daha asan işləməsini təmin etmək, əməliyyat sistemini sadələşdirməsi üçün istifadə olunan proqramlar örtük proqramları adlanır. Onlara həm örtük proqramları, həm də əməliyyat örtükləri deyirlər. Yəni bunların məqsədi istifadəçi üçün işi asanlaşdırmaq, kompüteri daha anlaşıqlı eləmək əy bundan ibarət idi. Görüş proqramları təbii ki, ilk dəfələr, ilk tətbiq olunduğu dövrlərdə bu qədər belə deyək, çoxlu sayda ikon və sər yox idi, bu qədər işləmək də asan deyildi. Tədricən onlar da təkmilləşdi və bugünkü günümüzə uyğun bir formaya gəlib çıxdılar. Və indi gəldik interface anlayışına. İndi bu hissəyə maksimum diqqət eləyin, çünki elə bir hissədir ki, bir dəfə diqqətlə qulağınızsaz, rahat bir şəkildə yadınızda qalacaq. Əvəz interface terminini haqqında danışaq. Interface nədir? Interface əlaqə. Məsələn, kompüter və onun kənardan qurğular qoşulursa, onların arasındakı əlaqəyə də interface deyirik. Kompüterlər arasında əlaqə varsa, bu da interfacedir. İnsan və kompüter arasındakı əlaqə var, bu da interfacedir. Gəlin interface terminini əlaqə termini ilə əvəz oluna bilər belə bu şəkildə başa düşə bilərsiniz. Və biz interfacelərlə danışırıq. Hansı tip interfacelərdən danışırıq? 1 Texniki interfeysdən danışacağıq. 2 Aparat interfeysindən danışacağıq. 3 Əlavələr interfeysindən danışacağıq və 4 istifadəçi interfeysindən danışacağıq. İndi 1-dən etibarən başlayırıq. İlk öncə texniki interfeys. Nədir texniki interfeys? Texniki interfeysi belə basit bir formada fikirləşə bilərsiniz. Bir dən kompüter, bu da ikinci bir kompüter. 3-4 fərqi yoxdur, daha çoxdа da ola bilərlər. Bu iki kompüter arasında kabellər vasitəsilə bir əlaqə qurursunuz və bu iki kompüter arasındakı əlaqə adlanır texniki interfeys. Aparat interfeysinə gəlirəm. Aparat interfeysi bu bir kompüter, bu da bir olsun printer. Bu ikisi arasında əlaqə qurursunuz və bu əlaqə, evdə də deyirik yonsda bunu, adlanır aparat interfeysi. Yaxşı, bəs texniki interfeys ilə aparat interfeysi arasındakı fərq nədir? Texniki interfeys müstəqil qurğular arasındadır. Yəni bax bu da kompüterdir, bu da kompüterdir. Hər ikisi müstəqil işləyə bilər. Yəni bir-birlərindən çox da asılı değillər. Amma, eee, aparat interfeysi bax bu əsas qurğudur, kompüterimiz, printerisi köməkçi qurğudur, yəni. Eee, kompüter olmadan printer bir şey ərarmır. Onda o aparat sözləndə məntiq olaraq tutmaq olar əslində bunu. Deyə bilərəm ki, kompüter və ona qoşulmuş aparatlar, qurğular arasında kəlaqə aparat interfeysidir. E, müstəqil qurğular arasında kəlaqə texniki interfeys. Məsələn, Deming kitabında belə bir misal da var, nümunə də var. Deyir ki, kompüter və seismik qurğu arasındakı əlaqə texniki interfeysdir. Niyə? Kompüterdən müstəqil işləyə bilər, seismik qurğu o zəlzələlər və sər tekniki hərəkətləri ölçən qurğu, o da müstəqil işləyə bilər. E, niyə bir-birinə bağlayırlar? Çünki həmin qurğunun əldə etdiyi məlumatları kompüterdə daha rahat analiz etmək olur. Ona görə əlaqələndirirlər. Amma halbuki hər ikisi müstəqil işləyə bilər. Müstəqil fəaliyyət göstərə bilən qurğular arasındakı əlaqə texniki interfeysdir bir əsas biri asılı olan qurğular arasındakı əlaqə, ki, bura əsasən kompüter və ana loşluq qurğuları misaldır. Aparat interfeysi adlanır. Bu belə. Gəldik üçüncüyə. Əlavələrin interfeysi. Əlavələrin interfeysi proqramlar arasındakı əlaqədir. Bax, hamımızın elədigi sayda bir misal deyəcəm daha rahat yadınızda qalması üçün. İnternetdə hansısa bir mövzu ətrafında axtar, araşdırma edirəm, axtarıram və bir məqalə tapdım. Həmin məqaləni Google Chrome internetdə brauzerləyəm. Google Chrome-da tapdım və həmin məqaləni kopyalayıram mausla, Ctrl+C, qeyd elədim mausla, Ctrl+C kopyaladım, gətirib Word-ə yapışdırıram. Böyük ehtimal ki, bunu hamınız eləmisiniz. Bu zaman nə baş verir? İnternetdə olan məqaləni, Google Chrome, məsələn, brauzerdən olan məqaləni kopyalayıram və Word-ə yapışdırıram. Yəni normalda bu proqramları fikirləşəsənsiz, bunların heç bir əlaqəsi yoxdur, ayrı-ayrı -ayr sahələrdə olan proqramlar da biri internetə girmək üçündür, biri yaz yazmaq üçündür. Amma informasiyanı bu şəkildə bir proqramdan digərinə daşımaq olur bir çox hallarda. Buna əməliyyat sisteminin şərait yer adrəsində və bu əlaqə adlandırılır əlavələrin interfeysi. Əlavələrin interfeysi ilə bağlı bir sual xatırlamıram modellərdə və s. amma 1 və 2 əhəmiyyətlidir. 4 də eyni formada əhəmiyyətlidir. 4 nədir? 4 istifadəçi interfeysi. İstifadəçi istifadəçi insandır. Yəni burada söhbət nəyə gedir? Burada söhbət insan və kompüter arasındakı əlaqədən gedir. İndi burada istifadəçi interfeysində xüsusi diqqətli olmalısınız, çünki bunun alt kateqoriyaları da var. İstifadəçi interfeysinin tipləri var. Bunlara aiddir mətn interfeys, bura aiddir qrafiki interfeys, mətn interfeys, qrafik interfeys və bura aiddir səs interfeysi. Mətn interfeys nədir? Mən bayaq sizə qara ekran göstərdim və dedim ki, köhnə əməliyyat sistemlərində ə, ekrana qara bir pəncərə açılırdı, yəni ekran qara görünürdü və hər şeyi mətn formasında əmrlər şəklində yazırdınız. Bax, ona görə köhnə əməliyyat sistemlərindəki interface, istifadəçi interfeysi mətn interfeysi adlanırdı. Daha sonra örtük proqramlarından istifadə olunmağa başladı və hal-hazırda gördüyümüz kimi ikonlar və sair ekrana çıxmağa başladı və bu oldu artıq qrafik interfeys. Niyə qrafik interfeys? Ekranda şəkillər var ikonlar var. Ona görə, yəni müəyyən bir qrafika var. Bax belə e, deyək ki, təq ki, məsələn buna baxanda bir deyərəm ki, bu WhatsApp-ın ikonudur, bu Zoom-un ikonudur. Yəni xüsusi şəkli var və şəklinə əsasən hamısını tanıyıram, Google Chrome-dur və s. Bax söhbət artıq bundan gedir burada. Və bir də var, son olaraq səs interfeysi. Səs interfeysi isə səs əmrləri vasitəsilə qurğunun tam tərəfi idarə olunmasıdır ki, ən çox iPhone-larda Siri məşhurdu bu sahədə hamımızın tanıdığı bilirsiz artıq proqramda Windows 10 əməliyyat sistemidir. Windows 10-da isə Cortana səs əmrləri vasitəsilə qurğuların idarə olunmasını təmin edir. Belə, texniki interfeys, aparat interfeysi, əlavələr interfeysi, istifadəçi interfeysi və istifadəçi interfeysinin tipləri. Mətnli interfeys, qrafik interfeys, səs interfeysi. Hal-hazırda ekranda gördükləri bizlə bağlı. Nəsə anlaşılmayan bir şey varsa, kimsə sualı varsa, buyurun. Sual yoxdur. Yaxşı, onda bunda yaddaşa yazdıq, qayıtdıq, kitabdan davam edirik. Burada texnik aparat əlavələrin interfeysi, istifadəçi interfeysi kitabda yazılıb, oradan da oxuya bilərsiz. Mən mümkün qədər sadə izah eləməyə çalışdım. İndi bax bura qədər danışdıqlarımız ID idi sistem proqram təminatının baza qoluna, baza proqram təminatı qoluna. İndi isə keçirik servis proqram təminatına. Servis kompüter üçün lazım olan, amma ə e, baza qədər əhəmiyyətli olmayan proqramları özündə birləşdirir. Servis proqram təminatı baza proqram təminatına köməkçidir. Əməliyyat sisteminin bir çox işini asanlaşdırır. Kompüterin daha sürətli, rahat məhsullar işləməsini təmin edir. Və başlayırıq. İlk öncə kompüterin diaqnostikası proqramları, testləmə proqramları Əvvəlki dərslərimizdə BIOS haqqında danışmışdıq. Demişdik ki, BIOS xüsusi proqramlar toplusudur. Kompüter açılan zaman ə, fəaliyyətə başlayır və kompüterdə əməliyyat sisteminin yüklənməsini təmin edir, yəni kompüterin işə düşməsini. Amma BIOS-da həmçinin BIOS-un tərkibində kompüterin sazlılığını yoxlayan proqramlar da var. Yəni kompüter işlək vəziyyətdədir yoxsa yox, qurğuların hamısı qaydasındadır, işlək vəziyyətdədir. Bax, BIOS-un bəzi proqramları bu işə baxır və bu adlanır testləşdirmə, diaqnostika, post proqramlar da deyirlər bəzən buna test edir, yəni quruluları, diaqnostikasına aparır ki, hər şey qaydasında idi, işləyir vəziyyətdə yoxsa yox. Bunlara deyirlər kompüterin diaqnostikası, testləşdirmə proqramları. Kompüterin iş qabiliyyətini işləyib bilməyəcəyini yoxlayır. Keçirik növbəti kateqoriya. Keçən dərs biz viruslardan, onların növlərindən, həmçinin antiviruslardan və onların növlərindən qısa bir şəkildə tanışmışdıq. Burada antivirus proqramları haqqında danışılır. Antivirus proqramları bayaq da dediyimiz kimi sistem proqram təminatının servis qoluna aiddir və kompüterə, kompüterdə olan faylları qorumaq üçün nəzərdə tutulan proqramlardır antivirus proqramları. Viruslar zərər verici proqramlardır. Antivirus proqramları isə zərər verici, həmin zərər verici proqramlardan qorunmaq üçün istifadə olunan vasitələrdir. Adlara diqqət eləyirsiniz. Məsələn, Dr. Web məşhurdur, Kaspersky Azərbaycanda çox məşhurdur, Avira, Avast, Norton 32, Panda. Panda Yen yəni, belə çox məşhur deyil, testlərdə çıxır sadəcə qarışımıza. Bu antivirus proqramlarının da adlarına diqqət edirik. Bu arada yenə təzədən deyim. Növbəti dərs keçən dəfə danışdığımız mövzuya aiddir. Viruslar, antiviruslar, informasiyanın təhlükəsizliyi. Bax, testlərdə ordan da suallar olacaq bu mövzudan da. Ona görə ikisininə bir yerdə hazırlıqlı olmalıyıq. Və gəldik utilitlər. Deməli, kompüterimizin daha rahat işləməsini təmin edən ə proqramlar qrupu var ki, onlar disklərin daha yaxşı işləməsini, kompüterin daha sürətli işləməsini, daha məhsuldar işləməsini təmin edir. Bunlara deyirlər utilitlər. Yaxşı, utilitlərə nələr daxildir? Məsələn, Disk Cleanup daxildir, Disk Defragmenter daxildir, System Restore, sistemin bərpası daxildir, System Information daxildir və s. Bir çox proqramlar aiddir bura. Mən ilk olaraq ə, burada olanları izlədimə istəyirəm. Baxaq PDF-də nə sə olmalıdır yenə. Hə. Sonra pəd effekt olanlara da baxarıq. Deməli, disk defragmenter. Əməliyyat sistemlərinin tərkibində bəzi proqramlar var ki, həmin proqramlar avtomatik olaraq arxa planda fəaliyyət göstərirlər. Yəni bu proqramları bizim ə, girib işə salmamıza ehtiyac yoxdur. Disk defragmenter də belə proqramlardan biridir diskin optimallaşdırılma optimallaşdırma proqramı olaraq da keçir və diskdəki informasiyanın ən əlverişli şəkildə yığılmasını təmin edir disk defragmenter proqramı. Diskin müxtəlif hissələrinə səpələnmiş məlumatları bir yerə yığır. Yəni bunu mən sizə belə deyə bilərəm. Təsəvvür edin ki Yaddaş qurğusuna, bu yaddaş qurğusuna sətif edib tutaq ki, yaddaş qurğusuna bir dənə Word faylı yazırsınız və Word faylının bir hissəsi diskin bir yerdən, bir hissəsi də tam başqa uzaq bir yerə düşüb. Bax bu kompüterin işləmə sürətini azaldır. Həmin fayla müraciəti zəiflədir, zəiflədir. Disk defragmenter bu iki qısok, eyni faylın hissələridir. Bu iki qsox arasındakı məsafəni görür və bu qsoxu burdan götürür, aparır bura, bunun yanına. Beləliklə də artıq fayl ardıcıl klasterlərdə, klasterlər haqqında danışacaq gələcəkdə ardıcıl klasterlərdə yerləşmiş olur və artıq bundan sonra kompüter daha sürətli işləyir, fayl daha sürətli şəkildə açılır. Digər bir önəmli proqram backup proqramıdır. Backup proqramı diskdə fraqmentlərdən fərqlidir, avtomatik olaraq fəaliyyətə keçən bir proqram deyil adi halda. Xüsusi proqramlar var ki, backup-u özü aparır. Nə isə o qədər dərinlik lazım deyil bizə. Deməli backup nədir? Backup ehtiyat surət yaratma proqramıdır. Bəyəq mən sizə ə, iş yerlərində serverlər haqqında qısa bir məlumat verdim. Bilirsiniz, onun üstə serverlərlə bağlı məlumatınız var. Ə, şirkətlərdə ən önəmli vacib məlumatlar serverin yaddaşında saxlanılır. Amma serverdə bir qırğudu və burada da texniki bir problem, nasazlıq çıxa bilər. Yaxşı, burada nasazlıqların qarşısını almaq, məsələn, ordakı məlumatların silinməsinin qarşısını almaq nöqtebindən istifadə olunur. Backuplama prosesindən istifadə olunur. Yaxşı, backuplama nə deməkdir? Serverdə olan məlumatlar vaxtaşırı olaraq kənarda olan bir xarici yaddaş qurğusuna ötürülür, kopyalanır. Yəni tutaq ki, burada böyük həcmli və çox vacib məlumatlar var. Burdakı məlumatlar itinsə şirkət üçün çox ciddi problemlər yaşanacaq. Ona görə də məsələn, hər günün axırında tutaq ki, iş bitdi, 6-da məsələn, gecə yarısı və ya iş bitimindən bit bitəndən 1-2 saat sonra, misal üçün o sistem administratorların öz işidir, burada olan faylların bir nüsxəsi kənarda olan xarici yaddaş qurğusuna kopyalanır. Verilən məlumatlar həm burada, həm də burada saxlanmış olur. Yəni birindən silinsə, digər yaddaş qorusunda var. Bəzi şirkətlər daha irəli gedir. Hətta bu yaddaş qorusunda olan məlumatları bir də üçüncüyə təzələk kopyalayırlar ki, birdən nə oların olmaz, ikisi də sıradan çıxar, üçüncü bir yerdə olsun. Nə isə. Bu da backup prosesidir. Yəni faylların ehtiyat kopyası çıxarılır. Scandisk Diskdə olan səhfləri tapbaradan qaldıran bir proqramdır. Bəzən diskə məlumatların yazılması zamanı diskin işləməyən, yararsız, lazımsız, daha doğrusu zədəli olan hissələrinə məlumatlar yazılır. ScanDisk bunu tapır və sağlam yerlərə yazır. Deməli, müasir dövrdə kompüterlərdə hard disklər artıq yavaş-yavaş sıradan çıxır, amma hard disk misalı üzərindən deyəcəm. Hard disklər ə üst üstə qoyulmuş disklərdən ibarətdir və həmin disklərin səthinə məlumat yazılır, informasiya yazılır. Bu disklərin uzun müddət istifadəsi zamanı bəzən mikroskopik çöküntülər əmələ gəlir orada, onun üzərində. Bunlara bad sektor deyirlər, dağılmış pis sektorlar yəni. Və əgər fayl və ya onun bir hissəsi bu sektora düşsə, sonra müəyyən bir vaxtdan sonra o çökəklik biraz da artsa, ora biraz da dağılsa, orada məlumatı oxumaq olmaz. Ona görə də ScanDisk belə yerlərə düşən faylları tapır və faylın ora yazılmış hissəsini çıxardır sağlam yerə yazır. Və DriveSpace, DriveSpace bir növ arxivləşdirmə proqramları kimi işləyir və bu proqramın ə, funksiyası kompüterin yaddaşında olan məlumatları sıxlaşdırmaqla yaddaşdan daha yaxşı, daha qənaətlə istifadə etmənin təmin olunmasıdır. Bu proqramlara baxırsız, yadda saxlayırsız və baxıb görək burada disk defragmenter, disk hə, disk cleaner və task manager proqramlarından danışacağıq. Deməli, indi baxıq, tutaq ki, mənim kompüterimin işləmə sürəti aşağıdır. Və mən fikirləşirəm ki, ola bilər harda-sa lazım sıfayidlar və s. var, onları silmək lazımdır. Bundan ötəri disk cleanup proqramından istifadə edə bilərəm. Lazım olmayan faylların silinməsini təmin edə bilərəm bu proqramı işə salıb. Nə edirəm? Disk C qovluğuna daxil oluram. Adətən kompüterimizin hard diski C və D olaraq görünür bizə. Məsələn, C diski üzərində mausun sağ düyməsini vururam və properties xüsusiyyətlər deyirəm. Açılan bu properties pəncərəsinin sağ aşağı tərəfində disk cleanup düyməsi var. Bu düyməni vurmaqla siz eyni adlı proqramı, disk cleanup proqramını çağıra bilərsiniz. İndi bax disk cleanup proqramı lazımsız hesab edilə biləcək faylları axtarır. Və burada mənə müxtəlif qovluqlar təklif eləyir, gördüyünüz kimi. İndi daha rahat görəsiz deyə miqası da artıracam. Vaq bu qovluqların içərisində olan ə, faylları əgər istəsəz silə bilərsiz. Bax bu siyahını görürsüz burada. Öz kompüterinizdə də yoxlaya bilərsiniz, amma diqqətli olmalısınız. Burada müxtəlif adlar var. Məsələn, tutaq ki, mən ə, recycle bin-i təmizləmək istəyirəm və ya driverlərin optimallaşdırılması zamanı əmələ gələn ə, faylları və ya Windows error-la bağlı olan fayllar silmək istəyirəm. Bunları qeyd eləyəndən sonra OK deyirəm və çıxan pəncərəni təsdiqləyirəm, artıq həmin şeylər silinir. Məsələn bura diqqət eləyəsi olsaz, burada ə, recycle bin-imən qeyd elədim, amma ola bilər ki, ansızda bir faylı silmişəm, sonra fikrimi dəyişib bərpa eləmək istəyirəm. Əgər burdan onu təmizləsəzsiz, artıq geri qaytarmaq kimi bir şansınız olmayacaq. Həmçinin burada gördüyünüz kimi downloaded proqram fayllı var. Endirilmiş proqramların olduğu hissə, ora e, download qovluğu. Onda buradan təmizləyə bilərsiz, amma diqqətli olmalısınız. Belə. Bax bu göstərdiyim qovluqların adlarına diqqət eləyin, çünki bəzi ıı, yerlərdə görmüşəm, soruşurlar ki, disk cleanup-dan hardan hansı qovluqlardan faylları silmək olar. Ona görə bax bu hissəyə diqqət eləyirsiniz. Yaxınlaşdırdım, göstərdiyim kitabların üzərinə qeyd əlasaz, yaxşı olar. Digər bir ıı, məsələ göstərəm sizə. Düzdür, kitablarda və s. görməmişəm, amma hər ehtimala qarşı Windows-un Ə standart proqramların içində run adında bir proqram var. Win düyməsi üstünə bayraq olan düymədir klavyaturada. Klavyaturada Win düyməsi ilə R düyməsini vuranda bu run pəncərəsi açılır. Bu run pəncərəsinin open bölməsinə hansısa bir kodlar yaza bilərsiz. Məsələn mən bura faiz temp file yazıram. Temp faylları. Temp faylları əməliyyat sisteminin kompüterin işləməsi zamanı ə, yaradılan fayllardır və onlar lazımsız hesab olunan fayllardır. Boş yerə kompüterin yaddaşında yer tutur. Baş 540 dən məndə hazırda e, yaradılmış belə fayllar, qolluqlar, obyektlər var. Bunları silə bilərəm. Sadəcə Ctrl+A dəyik deyib silə bilərsiniz. Bu tip əməliyyatlardan sonra disk cleanup işə saldıqdan sonra lazım olmayan şeyləri sildikdən sonra təbii ki, diqqətli olmalısınız. Artıq kompüterin işləmə sürətində müəyyən fərqlər ortaya çıxıb. Yəni görürsüz ki, kompüter daha sürətli şəkildə işləyir. Və gəldik Task Manager. Bəzi hallarda ə kompüterdə bir neçə proqramı üst-üstə açanda və ya ağır proqramların işə salınması zamanı kompüter donur. Həqlı vəziyyətdə qalır. Belə yazırlar testlərində. Donur. Və bu donmanı aradan qaldırmaqdan ötürü günahkar olan proqramı tapıb silmək lazımdır. İndi məsələn mən sizə belə bir şey ə, göstərim. Burada bir Excel faylı var. Excel faylı ağır bir fayl deyil. Məsələn, tutaq ki e, belə fikirləşin ki, bu Excel faylını açdım və bu Excel faylına görə proqram döndü. Mən nə edirəm? Control, Shift və Escape düymələri kombinasiyasını sıxıram. Bu komandanın icrasından sonra Task Manager pəncərəsi gəlir. Bunu vizual olaraq da göz yaddaşı ilə saxlayın və yuxarı tərəfdə Apps, ətlər, app yəni proqramlar yazılan hissədə, tətbiqlər, Azərbaycan dilində yazılan hissədə aktiv olan proqramların adlarını görürsüz. Mən ən son Excel-i açmışam və fikirləşirəm ki, təta ki donmaya səbəb olan Exceldir. Excel-i seçəndən sonra End Task deyərək Excel-i bağlaya bilərsiz. Əgər həqiqətən donmaya səbəb olan Excel isə, bundan sonra kompüter özünə gələcək və siz işinizə davam edə biləcəksiniz. Burda məsələn maraqlı olan proses adlanan tab açıq gəlir standart halda. Məsələn, performans var. Kompüterin performansı. Məsələn, ən yuxarı tərəfdə CPU-nun parametrləri göstərilir. Hal-hazırda mənim kompüterimin prosessoru 3 GHz-ə yaxın bir sürətlə işləyir və öz gücünün 39-40, 32 belə bu hissəsini istifadə edir. Burda ə təbii ki, prosessor haqqında məlumatları da görə bilərsiniz. RAM-la bağlı baxa bilərsiniz və s. disklə bağlı, diskə diskə məlumatların gedib gəlməsi ilə bağlı olan ə, parametrlərə baxa bilərsiniz. Belə tarixçə var burada gördüyünüz kimi, startap var və s. nə isə. Bu çox önəmli deyil. Şəkilli sualların gəlməsinə qarşı bunu yadda saxlayın. Birdə hər hansı aktiv olan proqramları seçib end task deyərək bağlaya bilərsiniz. Aşağı tərəfdə background process arxa planda gedən prosesləri görə bilirsiz. Burada bir çox şeylər var ki, məsələn, baxın, mən hal-hazırda vacuum tablet istifadə edirəm. Ona görə vacuum-la bağlı, tabletlə bağlı olan proseslər də arxa planda gedir. Kompüterinə əlaqələndirir. Zoom istifadə edirəm. Zoom-la bağlı proseslər arxa planda icra olunur və s. Bu task manager, Control Shift Escape düymələr kombinasiyası ilə aça biləcəyiniz proqramdır. Task manager. Bu da belə dəqiqincə artıq ə, slaydlar üzərində olan materialı yekunlaşdırdıq. Və davam edirik kitabdan. Driver. Driverlər haqqında əvvəlki dərslərdə danışmışdıq. Baxın, ə, bir çox anlayışları yadda saxlamaqdan ötrü, yaxşı olar ki, hansı bildiyiniz bir şeyi əsas götürəsiniz. Məsələn, printer. Printer deməyolar ki, hamımızın gördüyü, istifadə etdiyi bir qurğudur və printeri ilk dəfə алып gətirəndə Birbaşa siz onu kompüterə qoşasılsaz, kompüter printeri tanımır. Nəyin edirsiz? Bəs printerin driver proqramı olur. Həmin proqramı kompüterə yazırsınız və ondan sonra artıq bu iki qurğu arasında əlaqə yaranır. Demək ki, driver xarici qurğunun kompüter tərəfindən, əməliyyat sistemi tərəfindən tanınmasını təmin edən bir proqramdır. Bu belə. İndi gəlin keçək başqa bir məsələyə. Deməli, Mən printer aldım və printerin driverini kompüterə yazdım, quraşdırdım. Ondan sonra printer işlədi. Vacuum tablet istifadə edirəm. İndi yazanda da o tabletdən istifadə edirəm. Demişdim tabletlə bağlı istə, onsuz da. Bu tableti də aldım və onun da driveri var idi. Kompüterə yazdım və tabletdən istifadə eləyə bildim. Maus aldım, gəldim kompüterə qoşdum, birbaşa işlədi. Webkamera aldım, gətirdim, təzə qoşdum, birbaşa işlədi. İ e, burada maraqlı bir şey ortaya çıxır. Necə olur ki, bəzi qurğuları kompüter birbaşa tanıyır. Driver yazmama ehtiyacı yoxdur. Bəzi qurğular isə mütləq şəkildə driver istəyir bizdən, yoxsa kompüter onu görmür. Deməli, Microsoft firması istifadəçilərin rahatlığını nəzərə alaraq çox istifadə olunan qurğuların driverlərini əməliyyat sistemi içinə yazıb özü hazır. Məsələn, biz tutaq kompüterimizə ə Windows 10 əməliyyat sistemi quraşdırmışıq və ya alanda üstündə var idi. Windows 10-un içində bax veb kameradan ötürü, mausdan ötürü, klaviaturadan ötürü, məsələn, mikrofondan ötürü, qulaqlıqdan ötürü, kolonkadan ötürü, bir çox növlərdən ötürüb belə sadə çox istifadə olunan qurğuların ötürü driver əvəzidən var. Windows-un içində var onun driveri. Ona görə də o tip qurğuları alıb birbaşa qoşub istifadə edə bilərsiniz. Hansı qurğular ki, məsələn, printer olsun, skaner olsun, planşetlər, tabletlər olsun, hansı qurğuları ixtira edir yoxdur, onlarda əlavə olaraq özünüz -öz yazmalısınız. Bu isə o deməkdir ki, hər hansı qurğunun kompüter tərəfindən tanınması üçün mütləq onun driveri kompüterdə olmalıdır. Ya əvvəldən olmalıdır, əməliyyat sistemi içində, ya da sonradan biz yazmalıyıq. Bax, Windows əməliyyat sistemi içində driverlərin olduğuna görə, bir çox proqramın, bir çox qurğunun daha doğrusu driveri olduğuna görə Biz rahat şəkildə onları qoşub istifadə edə bilərik. Vebkamera, qulaqlıq, komonka mikrofon və s. Və bu texnologiya adlanır plug and play texnologiyası. Qoş və istifadə et. Yəni driver yazmağa ehtiyac qalmadan birbaşa qoş, istifadə et. Bu da bizə imkan verir ki, artıq vaxt itirmədən daha sürətli şəkildə kompüterə qurğuları qoşa bilək. Belə, driverlər, plug and play texnologiyası əhəmiyyətlidir. Plug and play xüsusi ilə driverlərdə, plug and play də əvvəllər imkanlar üzrə istifadə olunub, diqqətli olmalısınız. Sıxlaşdırma proqramları, arxivatorlar. Nədir bu arxivatorlar? Nə işə yarayır? Arxivatorlar kompüterimizin yaddaşında olan faylların həcmini azaltmaq üçün istifadə olunur. Günümüzdə əvvəlki qədər aktuallığını saxlamır. Əvvəllər antivirus e Antivirus yox, sıxlaşdırma proqramları. Əvvəllər arxivatorlardan sıxlaşdırma proqramlarından daha çox istifadə edirdik. Çünki əvvəllər kompüterin yaddaşı daha balaca idi. Məsələn, e-mailləndən məlumatlar və sair göndərmələrdə problemlər ortaya çıxırdı. Ona görə də daha çox sıxlaşdırma, arxivləşdirmə proqramlarından istifadə olunurdu. Hal-hazırda nisbətən az istifadə olunur və təbii ki, yenə də istifadə olunur. İndi gəlin burada adlar var. WinZip, WinRAR bu arada Ziprar, Windows-un əməliyyat sisteminin standart arxivatorları idi. Digərlərinin adlarını yətdə səhmlə çalışın mümkün qədər. İndi mən praktik olaraq sizə bir arxivləşdirmə prosesini göstərmək istəyirəm. Baxaq görək nəyimiz var. Məsələn burada bayaq ki bir Excel faylimiz var, bunu kopyalayıram. Və bu Excel faylı həcminə qədərdir. Həcmi çox azdır bunun. Bir balaca səbirli olun. Mən bura bir dənə şəkil əlavə eləmək istəyirəm. Və bu şəklin əlavə olunmasından ötürü insertə daxil olacağam. Bunlar onsuz da bilirsiz. Burdan hər hansı bir şəkil əlavə edirəm. Nə olmasın, çox bir əhəmiyyəti yoxdur və bunu yaddaşa da verdim. Hə, indi yəqin ki yaddaş 515 kilobayt olsun. Deməli, bu faylı arxivləşdirmək üçün nə edirik? Bunun üzərində mansun sağ düyməsini vururuq. Açılan kontekst menyudan Windows 10 mühitində WinRAR yazısı var. Bunun üzərinə gələrək və sağ tərəfdə Add to archive yazılıb. Arxivə əlavə et. Bunu klikləyirəm. Bundan sonra pəncərə açılır. Arxivin adı və parametrləri adında pəncərə. Yadı saxlayırsınız, Windows mühitində RAR və ZIP bayaq dedim standart arxivatorlar bunlardır. RAR daha çox istifadə olunur. Elə RAR gördüyünüz kimi standartda seçilib. Burada müəyyən parametrlər var. Ondan çox işimiz yoxdur. Və OK dədirəm. Açılan pəncərə sürətli bir şəkildə faylımızı sıxdı və indi bir müqayisə eləyəcəm. 515 kilobayt 508 kilobayt. E, bu faylın onsuz da çox böyük bir həcmi yox idi. Ona görə ciddi bir şey hiss eləmirsiniz. 515-dən 508-ə düşüb. Kiçik həcmli faylların sıxlaşdırılmasından ciddi bir şeylər bir çox hallarda hiss etmək olmur, amma böyük həcmli fayllarda bu fərqi daha asan görə bilirsiz. Bu belə. Hal-hazırda biz faylın arxivləşdirilməsinə vaxtdır. İndi bu orijinal faylı silirəm. Mənim mənimdə təkcə arxiv var. Belə təsəvvür edin ki, e-mail ilə bunu mənə göndəriblər. Mən bunu arxivdən necə çıxaracağam? Bu da bir sual kimi qarşınıza çıxa bilər. Arxiv faylının üzərinə mausun sağ düyməsini vururam. Açılan kontekst menyudan Winrar-a gəlirəm və Extract File var gördüyünüz kimi. O, open deyəndə açılıb göstərir, üstünə klikləyib aça bilərsiz. Burdan da klikləyib açmaq olar. Amma arxeydən çıxartmaq necədir. Deməli sağ düymənə vurduq, Winrar-a gəldik. Extract file. Fay, Faylı çıxart deyir. Bunu vurası olsa bir pəncərə açılacaq. Pəncərədə bax bu yuxarı hissədən mən seçəcəm ki, bu arxeydən çıxarılanda hara düşsün. Və sonra OK deyəcəm, arxeydən çıxadacaq. Və ya bax e, gələ bilərəm extractiya. Elə bura, yəni birbaşa iş masasına. Və ya extract to photocopiy, yəni e, bir qovluq yaradıb yəni iş masasına əlavə eləyəcək. Bunlardan hər hansı birinin ekstrakt yer deyim, hər hansı birini seçirəm. Və gördüyünüz kimi Excel faylını orijinalını artıq yaratdı və ekrana yerləşdirdi. Buna bir baxaq, 515-i qaytarıb baxın. Tam orijinal. Tam orijinal. Deməli, arxivləşdirmənin istədiyim əsas şey mahiyyətini bilmək, arxivləşdirmək faylın həcmini azaltmaq deməkdir. Bəzən belə bir suallar qarşımıza çıxır. Deyək ki, məsəl üçün 80 tutaq ki meqabayt həcmə malik olan fayl 20% arxivləşdirildi. Burada bilməliyəm ki, 20% arxivləşdirmək o demək ki, faylın həcmi 20% azaldı. Və hal-hazırda göstərdiyim əməliyyatlar da vizual olaraq göz yaddaşınızda saxlayın. Onsuz da videonu çəkirəm, təzən yenə baxma imkanınız da olacaq. Belə Bu sıxlaşdırma proqramları idi və beləliklə biz artıq sistemə aid olan hissəni yekunlaşdırmış olduq. Növbəti hissədə instrumental proqram təminatına gəlir, amma mən bir yer dəyişmə eləyəcəm. Tətbiqi proqramlara gedirəm. Əslində əvvəlcə e, deməli instrumental proqram təminatına, sonra tətbiqi proqram təminatına gəlir. Yerlərini dəyişirdim. Biz e, mövzunun əvvəlində də ilk öncə sistemdən, tətbiqini müzakirə edib, sonra instrumentaldan danışmışdıq. Ona görə istirəm ki, burada da eyni formada gedək. Tətbiqi proqram təminatı insanların öz işini daha rahat görməsi üçün. Məsələn Word-də daha rahat yazı yazmaq üçün, Excel cədvəllərini işləmək, hesablamalar aparmaq, diaqramlarla işləmək üçün vəsait nəzarət olunmuş proqramlardır. Yəni nəsə bir işi daha asan görmək. Məsələn Photoshop fotoqraflardan ötrü nəzarət olunmuş şəkillər üzərində işləmək üçün olan bir proqramdır və ya video montaj proqramları və sair ki, yəni, çoxlu belə proqram növləri var. Bax bu tip proqramların hamısı insanların işinə yarayan proqramların hamısı tətbiqi proqram kateqoriyasına, tətbiqi proqramlar kateqoriyasına aiddir. Bu tətbiqi proqramlar da ümumi təyinatlı, universal üsül yönlü, problem yönlü və qlobal şəbəkələr üçün olmaqla bölünür kateqoriyalara. Normalda daha çox mənim imtahanlarda gördüyüm və modellərdə gördüyüm bax burada yazılanlardır. Yəni bu 4 dənə bölğünü mən imtahanlarda görməmişəm, modellərdə də görməmişəm. Baxın, hər ehtimala qarşı indiyə qədər düşməyib, düşməyəcək demək deyil. Burda olan ən böyük qol ümumi təyinatlı və ya universal qoludur. Və bu aşağıda gördükləriniz var, o buna aiddir. Bax, ümumi təyinatlı tətbiqi proqramlara aiddir. Onsuz da yuxarıda da yazılıb, baxın yəni mətn redaktoru tərtib proqram təminatını aşağıdakılar daxildir. İndi mən burada sürətli bir şəkildə gedəcəm və bəzi önəmli şeylər var, onları vurğulayacağam. Mətn redaktorları və prosessorlar, ilk olaraq bunlar haqqında məlumatlar var. Mətn redaktorları, prosessorlar mətnləri işləmək üçündür. Amma burada bir şeyə diqqət etməlisiniz. Redaktor və prosessor Mətn redaktoru ilə mətn prosessorunun fərqi nədən ibarətdir? Ümumiyyətlə yada saxlayın ki, redaktə etmək düzəliş eləmək deməkdir. Məsələn, burdan bir sözü silsən və ya hərf səhvi varsa, hərf səhvini düzəlsən bu redaktədir. Ə bir də formatlaşdırma var. Formatlaşdırma məsələn, mətnlərin rəngini dəyişmək, şriftin formasını dəyişmək, böyütmək, kiçiltmək bu da formatlaşdırmadır. Nəysə. Mətn redaktorları nədir? Prosessorlar nədir? Bax, böyük ehtimal ki, sizin də istifadə etdiyiniz ən azından biz də istifadə etdiyiniz bir proqram. Windows mühitində Notepad adında basit bir yazı yazmaq üçün nəzərdə tutmuş bir proqram var. Hal-hazırda ekranda gördüyünüz proqram. Bax bu Notepad proqramı sadə, sadə yazılar yazmağa, qeydlər aparmağa ə, yarayır. Yəni Microsoft firması bu proqramı yazıb ki, yaradıb ki, sürətli şəkildə nəsə yazası olsaq bunun içinə yazaq. Bu bəsittir, çox bir imkanı yoxdur. Adə, ə, adi sadə düz yazılar yazmağa yarayır. Amma bir də Word-ü fikirləşin. Word-un imkanları isə həddindən artıq çoxdur, həddindən artıq. İndi bax belə yadda saxlayırsınız. Notepad kimi sadə proqramlar aiddir mətn redaktorları kateqoriyasına. Bunlarda yazı yazmaq, hərflər səhvləri və səri varsa düzəltmək və səri belə basit işlər görmək olur. Word kimi daha güclü olan proqramlar isə aiddir mətn prosessorlarına. Yəni belə yadda saxlaya bilərsiniz, mətn prosessorlarında proses daha çox proses həyata keçirilmək olur. Belə və hər bir kateqoriya üçün e, baxın nümunələr və sair verilib. Word Star, Notepad, WordPad və sair. Bax bu kateqoriyalara da diqqət eləyin, adlara da. Məsələn birdən mətn redaktorlarının seçin, hansı variantda mətn redaktorları verilmişdir ki, məsullar gəlsə, yəni düz yaza biləsiniz deyə. Nəşriyyat sistemləri, əslində mətn redaktorları ilə nəşriyyə sistemləri qohumdurlar. Yəni ikisə yaz yazmaq üçün də, amma nəşriyyə sistemləri daha çox e, kitabların, qəzetlərin dizaynı üçün nəzər atır. Məsələn, Ventura Publisher, Adobe InDesign məşhur olanlardan. QuarkXPress kitablarda e, testləri daha çox qarşımıza çıxır. Bunlar da nəşriyyat sistemlərinə aiddir. Hə, bu arada e, Word-ü yuxarıda da görəcəksiniz, burada da görəcəksiniz, burada da görəcəksiniz. Word çox imkanlı, çox şaxəli bir proqramdır. Həm mətn prosessorları kateqoriyasına aiddir, həm də məşğə sistemləri kateqoriyasına aiddir, çünki sadə sənədlərin yazılması üçün istifadə olunur, kitabların hazırlanmasında da istifadə olunur. Bir çox müəlliflər də öz kitablarını Word-da yazırlar. Və cədvəlli prosessorlar, bunun üzərinə çox qalmayacağam. Hə, burada cədvəllə prosessorları əvəzinə bəzən elektron cədvəllər deyirlər. Eyni anlayışdır. Təqdimat proqramları elektron təqdimatlar, eyni anlayışlardır. Excel tipində olan proqramlardan söhbət gedir. Adlara diqqət edirsiniz təqdimat proqramları. PowerPoint tipində olan proqramlardan söhbət gedir. Burada məsələn son dövrlər Prezi çox məşhurdur. Orta məktəb kitablarında da adı olmalıdır. Ona görə adlara diqqətliyin, Preziyə xüsusi diqqətliyin. Təqdimatların hazırlanması nümayiş üçün istifadə olunan proqramlardır. Qrafik redaktorlar, raster, vektor, 3 ölçülü bu mövzu ilə bağlı ayrıca bir dərsimiz olacaq. Hal-hazırda qısa bir giriş verəcəm yalnız. Qrafik redaktorlar obyektlərin yaradılması və onların üzərində işləmək üçün nəzərdə tutmuş proqramlardır. Deməli, İstifadə olunan texnologiyaya görə raster və vektor olmaqla bölünür iki yerə bu qrafika redaktorlar. Raster və vektor olmanın. Yəni raster tipli qrafika redaktorlar piksel yönümlü proqramlardır. Kiçik piksellərdən, nöqtələrdən ibarət olur orada yaradılan obyektlər. Vektor tipli qrafika redaktorları isə CorelDraw, Adobe Illustrator kimi proqramlar. Burada artıq piksellərdən istifadə olunmur və xətlər toplusu şəklində obyektlər yaradılır. Və bir də var görünüş baxımından bunlardan raster-vektordan fərqlənən bir qrafika tipi, üçölçülü qrafika. Üçölçülü qrafikada da vəziyyət biraz daha fərqlidir və üçölçülü qrafik redaktorlarda canlı görüntülər, SketchUp proqramı üçölçülü fəza fiqurları yaradılır bu formada. Bunun üçün istifadə olunur. Belə, bu da qrafik redaktorlardır. Yenə deyirəm, ayrıca bir mövzumuz var qrafik redaktorlarla bağlı. Hal-hazırda üstündən keçirik səhi olaraq. Səhi olaraq. Gəldik növbəti hissəyə. Burada lüğət tərcümə proqramları var. Ə bah müasir dövrdə vəziyyət biraz dəyişib əslində. Məsələn Google Translate, məsələn, mənə nəsə tərcümə lazım olanda, nə isə tərcümə etmək lazım gələndə Google Translate-nı istifadə edirəm. Böyük ehtimalla siz də Google Translate istifadə edirsiniz. Amma məsələn mənim universitet vaxtımda Polyglot, Dilmatch kimi proqramlar var idi, məşhur. Bunlar sözlərin və ya mətnlərin tərcümə olunması üçün istifadə olunurdu. Məsələn, Polyglot lüğət proqramı idi, sözləri tərcümə eləyirdi, amma Dilmatch mətnləri də tərcümə eləyə bilirdi və bunların rəqibləri də var, təbii ki. Və mühasibat proqramları şirkətin maliyyə işinin idarə olunması, vergi və sair hesablanması, əmək haqqlarının hesablanması üçün istifadə olunan proqramlardır ki, Azərbaycanda təbii ki, əsas istifadə olunur 1C. Smart Uyum kimi rəqibləri də var, amma o qədər də məşhurluq, populyarlıq qazanmıblar. Verilənlər bazasının idarəetmə sistemləri A sertifikasiya və mik proqramından məşhur mövzulardan biri də verilənlər bazası möhsudur. Verilənlər bazası deyəndə çoxsaylı məlumat başa düşülür. Məsələn bir şirkətdə 5000 dənə işçi var, həmin işçilər haqqındaki məlumat hansısa bir cədvəldə saxlanılır. Bu məlumatlar toplu şəkildə adlanır verilənlər bazası. Yaş başı verilənlər bazasının idarəetmə sistemidir. Tutaq ki, həmin ə, işçilərin siyasını siz Access-də işləyirsiniz, Access cədvəllərinə yığırsınız, Access proqramı ilə onları idarə edirsiniz. Bax, artıq Access proqramı adlanır VB. Yəni məlumatlar toplusu, məlumatların özü adlanır VB, verilənlər bazası. Bu məlumatların işləmə üçün nəzarət tutmuş proqram isə adlanır verilənlər bazasına idarəetmə sistemi. Access proqramı, Oracle proqramı, SQL Server, MySQL və s. Bunlar adlanır verilənlər bazasının idarəetmə sistemləri. Ə ayrıca bir mövzumuz var. Bir mövzu yoxdur əslində. Akses başqa bir mövzu, verilənlər bazası başqa bir mövzudur. Ayrıca keçəcək. Verilənlər bazası haqqında da məlumatımız olacaq. İnteqrallaşdırılmış paketlər və ya inteqrallaşdırılmış tətbiqi proqram paketləri. Microsoft firması Microsoft Office adı altında bir neçə proqramı qrup şəklində satır. Word, Excel, PowerPoint, Access, məsələn, OneNote, Outlook, Publisher. Bax bu proqramlar Microsoft Office proqramlarına, proqramlar qrupuna aiddir. Və bu proqramlar bir-birinə qarşılıqlı əlaqədədir. Yəni inteqrasiya olunublar bir-birinə. Bu şəkildə proqramların, məsələn, Office 365 də var. Bu şəkildə proqramların bir araya gətirilməsi adlanıq inteqrallaşdırılmış paketlər. Və ekspert sistemlər. Ekspert sistemlər haqqında gələcəkdə yenə ə, proqramın sonuna doğru keçəcəyimiz mövzularda da danışacağıq. Ekspert sistemlər. Ekspert sözü mütəxəssis mənasına gəlir. Mütəxəssislər nə demələr? Mütəxəssislər hər hansı sahədə problemləri həll edirlər, məsləhət verirlər və sair. Bax, ekspert sistem dediyimiz proqramlar da özlərini adi ekspert kimi aparırlar. Hansısa sahədə analizlər apara bilirlər, proqnozlar verə bilirlər, gələcəyə doğru nəsə məlumatlar verə bilirlər, yol göstərə bilirlər, qısacası. Bu tip proqramlar çox bahalı proqramlardır. Yəni kiminsə adi sadə kompüterdə expert sistem olmur. Yaxşı, nə üçün istifadə olunur bu proqramlardan? Məsəl üçün gələcəkdə baş verə biləcək hər hansı bir zəlzələni təxmin etməkdən ötürü. 100, 100% təxmin etmək mümkün deyil, təbii ki. Və ya indiki havanın vəziyyətinə, buludların vəziyyətinə əsasən bir həftə, 2 həftə sonra Ə, havanın necə olacağını təxmin etmək üçün ya da hansısa bir elmi araşdırmalarda, tibb sahəsində və sair diaqnozların, tibbi diaqnozların qoyulmasında ekspert sistemlərdən istifadə edilir. Oliy texnologiyalar. İndi yenə vacib bir məsələyə gəldik çatdıq, oli. Politehnologiya bir proqramın daxilində Diaqram proqramının obyektlərindən istifadə texnologiyasıdır. Yəni belə fikirləşə bilərsiniz. Siz Word-də işləyirsiniz hal-hazırda tutaq ki, və Word-də işlədiyiniz zaman sizə diaqram qurmaq lazım gəldi. Normalda Word-də insertdə diaqram qurmaq üçün bir düyməmiz var, amma Word diaqram qura bilmir. Siz əgər bu düymədən istifadə etsəzsiz ki, gələcəkdə danışacaq bununla bağlı da. Bu düymədən siz istifadə edəndə avtomatik olaraq Word Exceli köməyə çağırır. Və siz əslində diaqramı Excel-də qurmuş olursuz. Həmin diaqram sonra Word-də Word-un səhifəsinin üstündə görünür. Bax, nə etmiş olduq? Word-un içində Excelə aid olan bir obyektdən istifadə etmiş olduq. Və bu adlanır OLE texnologiyası. Bir proqramın daxilində başqa bir proqramə aid obyektdən istifadə. Və üsulyönlü tətbiqi proqram paketləri. Bunları çox gözləmirəm, amma yenə hər ehtimala qarşı baxarsınız. Sürüyən tətbiqi proqram paketləri riyazi iqtisadi məsələlərin həlli üçün istifadə olunan proqramlardır. Problem yönümlü tətbiqi proqramı paketləri istehsal sahəsində, xidmət sahəsində istifadə olunan xüsusi proqramlardır. Və bu tip proqramlar, yəni hər adamın kompüterində normalda olmur, konkret hər hansı məyəni bir sahə üçün nəzərdə tutulur və geniş yayılmırlar. Yəni məsələn Word, Excel kimi proqramlar, demək olar hamımızın kompüterində var. Məsələn Photoshop vəsait onlar da tətbiqi proqramlardandır. Onlar da e, hamımızda olmasa da çox adamın kompüterində var amma üsulyönün tətbiqi proqram paketləri problem yönün tətbiqi proqram paketləri həmçinin konkret bir iş yeri üçün nəzərdə tutulur. Dövlət qurumu üçün, məsələn, statistika dairələri və s. üçün nəzərdə tutulur. Və ya istehsalat sahələri üçün, məsələn, problem yönlü tətbiqi proqram paketləri nəzərdə tutulur. Gəldik növbəti kateqoriyaya. Növbəti kateqoriya global kompüter şəbəkələri üçün nəzərdə tutulan proqramları özündə saxlayır. Yəni bura aiddir brauzerlər və elektron poçt proqramları. Brauzer biliriks də Google Chrome, Internet Explorer, Microsoft Edge, Safari və s. Bax bunlar brauzer dediyimiz proqramlar. Bu arada brauzer terminin əvəzinə veb səyyah, veb bələdçi olaraq da bəzən yazırlar onun adını. Brauzerlər internetə girməyimizi təmin edən proqramdır. Və bir də var elektron poçt proqramları. Məsələn, ofis proqramlarının daxililərin Outlook. Bunlar da e-mail göndərməyimizi təmin edən proqramlardır. İndi burada bir şeyə diqqət eləmək lazımdır. Bax, Gmail və s. mail ru var. Onlar internet xidmətlərində ha. Biz internet xidmətlərindən danışmırıq. Outlook kompüterimizə quraşdırılmış bir proqramdır və lokal şəbəkələr, lokal şəbəkələrdə dəstək verildiyi halda, icazə verildiyi halda Outlook vasitəsilə işçilər öz aralarında məlumat mübadiləsi apara bilərlər. Belə Və 2 dən də önəmli anlaşışımız qaldı, mövzunun bu hissəsi ilə bağlı. Biri proqramın yüklənməsi, biri isə rezident proqram anlaşıdır. Bizim hamımızın istifadə etdiyi bir termin var. İnternetdən proqram yüklüyürəm termini. Bax, testləri işləyən zaman bundan bağlı çoxlu səhv eləyirlər. Ona görə diqqətliəməlisiniz, diqqətli, diqqətli olmalısınız. Deməli, siz Ə hər hansı bir proqram istəyirsinizsə, tutaq ki, kompüterinizdə olsun. Tutaq ki, SketchUp proqramı. SketchUp proqramı kompüterə e, kompüterinizdə yoxdur. Və istəyirsiniz olsun. Nə edirsiniz? Girirsiniz internetə və adını yazırsınız və axtarırsınız. Tapdınız. Orada bir download düyməsi olur. SketchUp endirmə düyməsi olur. Bax, həmin düyməni vuran da SketchUp proqramının baza faylları, setup, onların uzantısı exe olur. exe uzantılı onun baza faylı kompüterinizə düşür, köçürülür. Hara düşür? download qovluğuna düşür, endirilənlər qovluğuna düşür. Bax bu proses adlanır proqramın endirilməsi, proqramın baza fayllarının kompüterə köçürülməsi, endirilməsi. Bu sizin işinizin birinci mərhələsidir. İkinci mərhələdə nə edirsiniz? İkinci mərhələdə bu exe faylının üzərinə klikliyirsiniz və açılır bir pəncərə. Orda next, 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 finish gedirsiniz. Bu ikinci mərhələdir. Bu quraşdırma və ya installaşdırma adlanır. Quraşdırma, installaşdırma prosesi həyata keçirildikdən sonra artıq siz ekranda görürsüz ki, SketchUp proqramı, misal üçün, ya da başqa bir proqram artıq ikonu var, yəni siz proqramı işə sala bilərsiniz. Proqramı siz quraşdıranda o gedir düşür C diskinin, adətən C diskinin içində proqram fayl stoluğ olur. Gedir quraşdırılır ora. Və hard diskdə də hal-hazırda. Əgər siz SketchUp proqramının üzərinə klikləsəsəz, bu zaman həmin proqram işə düşür, hard diskdən çıxır, gəlir hara? RAM əməliyyat yaddaşa, operativ yaddaşa. Bax buna deyirlər proqramın RAM yüklənməsi. Yəni mütləq şəkildə yadda saxlayırsınız. Əgər adi gündəlik həyatda istifadə etdiyimiz kimi bax internetdən proqram yüklüyürük, həmin məntiqləm testlərə cavab yazsazsa o olacaq. Proqramın yüklənməsi anlayışı həmin proqramın işə salınması anlayışıyla eynidir. Termin olaraq, yəni düzgün forması budur. O birisi variantlarda yadda saxlayırsınız. Oddan altı skaça düyməsini vurdunuzsa, bu zaman nə baş verir? Bu zaman baza faylları, bayaq dediyim kimi exe faylı enir sizin kompüterinizə download yolu ilə. Sonra onun üzərinə klikliyirsiz. İkinci proses başlayır. Bu birinci mərhələ idi. İkinci mərhələ - installaşdırma, quraşdırma. Quraşdırırsınız, next, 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 finish getdiniz. Bu zaman nə baş verir? Bu zaman sizin, eee, quraşdırdığınız proqram quraşdırılır. Adətən C diskinin içində proqram fayl skolluqları olur. Baxın, buralara bir yerə. Bunların içində proqramlar var. Buralara quraşdırılır. Və əgər icazə vermisinizsə, ikonda gəlir düşür ekrana. Və artıq növbəti mərhələdə siz onun üzərinə klikləyib proqramı aça bilərsiniz, işə sala bilərsiniz. Bu zaman həmin proqram yüklənir, əməli yaddaşa proqramı. Və bu mərhələlərdə yadımızda saxlayırıq mütləq şəkildə. Bu belə. Digər bir anlayışımız isə resident proqram anlayışdır. Resident proqram nədir? Bəzi proqramlar var ki, siz kompüterə işə saldığınız anda avtomatik olaraq fəaliyyətə başlayır. Əməliyyat sistemi işə düşüb baxsan ki, bəzi proqramlar avtomatik fəaliyyətə başlayır. Və bu proqramlar resident proqramlardır. Məsələn, resident proqramlar adətən testlərdə qarşımıza çıxır antivirus proqramları. Soruşur aşağıdakılardan hansı residentdir? Cavablarda adətən verirlər antivirus proqramı ə, yeni antivirus proqramları rezident kimi götürür. Çünki antivirus proqramları davamlı olaraq işləməlidir ki, sizin kompüteriniz qorusun. Və siz kompüteri işə salanda antivirus proqramını gətirmirsən, işdə o yan, işə düş. Avtomatik olaraq arxa planda işləməyə başlayır. Amı misal üçün bir də Word proqramına fikirləşin. Word proqramını tutaq ki, siz startdan girib işə sala bilərsiz. Siz işə salmasaz, o öz başına fəaliyyət göstərən deyil, işə başlayan deyil. Bax, bunlar adlanır qeyri-rezident proqramlar. Amı avtomatik fəaliyyətə başlayan proqramlar rezident proqramlar olur. Ə Windows mətnində burada bir ox işarəsi var. Show ikon ikonları göstərir. Və burada artıq arxa planda işləyən proqramları, məsələn, printerin driveri və s. nə varsa, mikrofon driveri hal-hazırda aktividir. Bunları görə bilərsiniz. Bu tətbiqi proqramlar ilə bağlı olan hissə idi. İnstrumental proqram təminatına keçəsəm. Sualınız varsa buyurun. Heç kimin sualı yoxdur. Yaxşı, onda davam edirik. Naməlum istifadəçilərimizin sayı artıb. Acer, Lenovo. Bir nəfər də notum var idi, bayaq qoşuldu, çıxdı. Hah, hə, indi keçirik instrumental proqram təminatına instrumental proqram təminatının özəyini təşkil edir proqramlaşdırma dilləri. Proqramlaşdırma dilləri, məsələn, bizim proqramımızda olan Python və ya köhnə proqramlaşdırma dillərindən Basic, Pascal. Bunlar instrumental proqram təminatının əsasını təmin edirlər, amma instrumental proqram təminatında təkcə proqramlaşdırma dilləri deyil. Proqramlaşdırma dillərinə kömək edən, proqramlaşdırma dillərini istifadəyə kömək asanlaşdıran köməkçi vasitələr də mövcuddur. Məsələn, müasir e, dövrdə istifadə olunanlardan deyim mən sizə. Eee, bəlkə mən YouTube-da yerləşdirirəm e, Python-dan bağlı videolar. İndi vaxt olduqda çəkirəm. Mən orada PyCharm-dan istifadə edirəm. PyCharm proqramlaşdırma sistemidir, yəni IDE adlanır normalda bunlar və e, bunlar kod yazmamızı asanlaşdırır. Yəni daha rahat e, kodları yazmağımızı, onların nəticələrini daha rahat görməyimizi təmin edir. Ə normalda arxa planda işləyən Pythondur, amma ön planda bizə e, prosesləri göstərir. PyCharm müəyyən köməkliiklər edir, səhfləri və sayt tapmamıza kömək edir. Yəni instrumentalın özəyini proqramlaşdırma dilləri təşkil edir, amma proqramlaşdırma dillərindən başqa digər köməkçi vasitələr də bura aiddir. Siz mövzunu oxuyanda proqramlaşdırma dillərinin adlarına mümkün qədər diqqət etməyə çalışın. Birinci bu. İkinci, bayaq PDF-də demişdim. Bu cədvəldə olan dillərə diqqət eləyin. Proqramlaşdırma dillərinin kateqoriyaları var burada, növbəti hissədə. Bunlara da diqqət eləyərsiz. Və proqramlaşdırma dilləri aşağı səviyyəli dillər və də yüksək səviyyəli dillər olmaları ilə bölünür 2-nə əsas hissəyə. Gələcəkdə Python haqqında danışacağıq. Biz Python-u keçəndə sadə, basit başlanğıc səviyyəyə keçirik və daha çox riyazi əməliyyatlara baxırıq. Amma Python veb proqramlaşdırma sahəsində də istifadə olunur, süni intellekt üçün istifadə olunur, riyazi proqramlaşdırma sahəsində istifadə olunur. Yəni çox şaxhlı bir dildir. Proqramlaşdırma dilləri bir çoxu belə müxtəlif sahələrdə istifadə oluna bilər və bunlara yüksək səviyyəli proqramlaşdırma dilləri deyirlər. Amma bəzi proqramlaşdırma dilləri var ki, onların konkret bir sahəsi var. Yəni belə hər tərəfli istifadə eləyə bilmirsiniz onu. Ancaq konkret sahələrdə, yəni məsəl üçün, tutaq ki, HTML sırf veb saytların yaradılmasında istifadə oluna bilər, başqa bir imkanı yoxdur onun. Və ya köhnə proqramlaşdırma dilləri bu idi, ancaq bir sahədə tutaq ki, ancaq riyazi hesablamalar və s. bu sahədə işləyə bilər. Çox müxtəlif sahələrdə fəaliyyət göstərə bilən, işlə görə bilən kodlar yazmağın mümkün olduğu proqramlaşdırma dilləri yüksək səviyyədirlərdir ə dar sahə ilə kifayətləndirilənlər isə aşağı səviyyəli proqramlaşdırma dilləridir. Onlar haqqında da məlumat var burada gördüyünüz kimi. Və internetdə veb səhifələrin yaradılmasından ötürü istifadə olunan proqramlaşdırma dilləri əz təmir gələcəkdə haqqında danışacağıq. Python onsuz da danışırıq, amma Pythonı veb ilə çox əlaqələndirmirik. Biz riyazi tərəfini keçirik. Amma bilməlisiniz ki, Python da veb proqramlaşdırma üçün çox geniş istifadə olunur. Məsələn, Instagram-ın kodlarının böyük bir hissəsi, YouTube-un kodlarının böyük bir hissəsi, Google-ın kodlarının müəyyən bir hissəsi Python vasitəsilə yığılıb. PHP veb proqramlaşdırma üçün çox məşhurdur. CSS, JavaScript çox məşhurdur, yenə veb proqramlaşdırma sahəsində istifadə olunur. Yəni veb saytların yaradılması üçün və proqramlaşdırma sistemləri. Bayaq dedik ki, proqramlaşdırma dillərinə kömək edən bir də vasitələr var, bunlara deyirlər proqramlaşdırma sistemləri. Proqramlaşdırma sistemləri nə edir? Proqramlaşdırma sistemləri məsələn bizim daha rahat kodlar yazmağımızı təmin eləyir, kodlarda səhv və sair olanda bizə xəbərdarlıq eləyir, kodun nəticəsini bizə göstərə bilər və sair. Bu proqramlaşdırma sistemlərində bir də transliterator adlanan bir anlayış var. Transliterator anlayışı bizim yazdığımız kodları 01-lərə çevirib bazaya göndərir tərcüməleyib bazaya göndərir. Və bu translatorlar iki yerə bölünür. Interpreterlər, kompilyatorlar. Bizim gələcəkdə danışacağımız proqramlaşdırma dillərində istifadə olunur əsasən interpreter. Gələcəkdə interpreter istifadə olunacaq, amma əvvəllər kompilyator da çox istifadə olunurdu. Interpreter və kompilyatorun fərqi nəden ibarətdir? Interpreter mütəxəssisin yazdığı kodları hissə-hissə, mütəxəssis kodu yazır, interpreter də hissə-hissə tərcüməleyib göndərir. Əgər xəta və sər varsa məlumat verir. Kompylyator isə komplekt, bütöv bütün kodları ən sonunda bir dəfəyə göndərir. İnterpretatorlar hissi isə hiss hiss, kompylyatorlar isə bir dəfəyə göndərir. Bax bunların da fərqi bundan ibarətdir. E, əgər hər hansı bir kod mütəxəssis tərəfindən, proqramçı tərəfindən yazılırsa və hələ tərcümə olunmayıbsa, bazaya göndərilməyibsə, translator tərəfindən tərcümə olunmayıbsa, o adlanır ilkin proqram, yəni hələ işləyə bilməz o. Amma tərcümə olunubsa, işçi proqram və ya müftəq proqram a-danış, yəni artıq işləyə bilər anlamına gəlir. Bu terminlərə də diqqət eləyirik və proqramlaşdırmanın inteqrallaşdırılmış mühitinə gəlirik. Proqramlaşdırılmış proqramlaşdırma inteqrallaşdırma inteqrallaşdırılmış mühitində proqramlaşdırma dilləri ilə ona köməkçi olan sistemlər, proqramlaşdırma sistemləri vahid bir sistem halına gətirilir, gətirilir yəni bir-birinə inteqrasiya olunur. Məsələn, hal-hazırda Python siz endirəsənsiz, Python-un özünün üzərində onun proqramlaşdırma sistemi, yəni interpreter də gəlir. Və ya tutaq ki, elə IPython-un özü interpreter ilə bir yerdədir. Amma əvvəllər köhnə proqramlaşdırma dillərində proqramlaşdırma dilini ayrıca yazırdınız, onun tərcümə edənini, translatorını ayrıca yazırdınız. Daha sonra bunlar bir-birlərinə inteqrasiya olundular, birləşdirildilər, birləşdirildilər. Və bundan sonra daha doğrusu bu anlayışda deyirlər proqramlaşdırmanın inteqrallaşdırılmış ümididir. Yəni proqramlaşdırma dilləri və sistemləri bir-birinə inteqrasiya olunub bəşk edildi. Və gəldik ə, proqram komplekslərinə. Belə bir şey fikirləşin. Hər hansı basit bir proqram yazmaq üçün məsələn tək bir proqramlaşdırma dili kifayət eləyir. Tutsa ki Python Master-də hər hansı bir ə, proqram yaza bilərsiz. Amma bir çox hallarda mütəxəssislər daha geniş, daha böyük, daha ağır proqramlar yazırlar. Belə geniş, ağır proqramların yazılması üçün isə bir proqramlaşdırma dilinin gücü kifayət eləmir. Bir proqramlaşdırma dilinə bunu bacanmır. Bir dənə nümunə deyim məsəl üçün. Bax, Microsoft firması Access proqramını hazırlayanda Microsoft Visual Basic, yəni Basicin müasir versiyasından da istifadə edir. SQL dilindən də istifadə edir əçi başqa dillərdən istifadə eləyir. Bax, niyə bir neçə dildən istifadə edir? Çünki təkcə basic-lə istifadə edərsə həmin proqramı yarada bilməyəcək. Belə ayrı-ayrı proqramlaşdırma dillərinin vahid bir şəkildə istifadə olunması, hər hansı bir məhsulun yaradılmasında qrup şəklində istifadə olunması adlanır proqram kompleksləri. Tərif olaraq testlərdə belə verirlər. Mürəkkəb informasiya sistemlərinin yaradılması üçün istifadə olunan proqram kompleksləri ə necadlanır case texnologiyaları. Bu proqram kompleksləri və case texnologiyaları eyni anlayışdır. Burada güclü sistemlərin, hə, bu tip güclü informasiya sistemlərinin yaradılması üçün proqram komplekslərindən və case texnologiyalarından istifadə olunur. Bax, tərif olaraq burada verilib. Belə. Bu da oldu instrumental proqram təminatı. İndi instrumental proqram təminatı ola bilər ki, biraz qarışıq gəlsin. Digərlərində də məlumat çox idi əslində. Instrumental proqram təminatını belə beyninizdə ümumi ə, əvvəlcə yerləşdirin. Bax, ə, var Python. Python beyindir, əsas hissə. Yəni bu kodları icra edən yəni hissə beyindir, Python-dur. Pythonu siz kompüterə quraşdıranda bir onun interpreter-ı gəlir. Interpreter hansı ki, üstünə klik edirsən, ekranda pəncərə açılır, kod yazırsan. Interpreter odur. Bu da proqramlaşdırma sisteminə aiddir. Əslində müasir proqramlaşdırma dilləri proqramlaşdırma sistemlərlənin bir yerdə gəlir, yəni inteqrallaşdırılıb bir-birlərinə. Amma bəzi hallarda ola bilər ki, məsələn, daha təkmil bir interpretatordan, yəni translatordan proqramlaşdırma sistemindən istifadə etmək istəyirsiniz. Məsələn, mən PyCharm istifadə edirəm. PyCharm-ı quraşdırıb istifadə edə bilərsiniz ya da başqa bir şey, Microsoft Visual Studio Code və s. var. Bax, belə ayrıca başqa vasitələr də var. Onlardan da istifadə edə bilərsiniz. Əgər Mütəxəssislər artıq bu bizi aşır. Payçam artıq üzr istəyirəm, payçam kompilyator olacaq da, onda yəqin ki interpretatordur. O da interpretatordur. Bəli. Bəli. Masir dövrdə Çoc. daha çox istifadə olunanlar interpretatorlardır. Elə Python-un özünün üzərində də ə, onun interpretatoru gəlir. Əslində belə deyim, İnterpretatatın xeyri nədir? Siz kodları yazdıqca səhflər və s. varsa görürsüz və yəni nəticəsini görə bilərsiniz. Kompilyatordan istifadə edəndə yazıb axıra çıxandan sonra bütün ən sonda görə bilərsiniz nəticəsini. Əslində interpretatorun işləmə sürəti biraz daha zəyifdir. Kompilyatordan istifadə edəndə proqram daha sürətli işləyir. Kompüterə yücə salmır. Yəni kompüter tərəfdən baxsaq, sərfləyən kompilyatordur. İstifadəçi tərəfdən baxsaq, sərfləyən interpretatordur. Xüsusən də proqramlaşdırma sahəsini yeni öyrənməyə başlayanlar, o sahədə mütəxəssis olmayan şəxslərə interpretator daha çox sərf eləyir. Çünki yazıçısı xətaları göstərir bizə. Altından xətt çəkir. Nəticə bir formada qırmızıdalıqlı xətlər və sair bu şəkildə bizə göstərir ki, burada səhvlər var. Kompilyator həmin xətaları ən axırda göstərir. Bizim universitet dövründə yəqin ki, Basic ilə işləyəndə orada kompilyatorlar da var idi. Ən axırda səhvləri göstərirdi. Proqram işə düşmürdü səbəbi nə axtarırdın, niyə, nə üçün problem çıxdı və sair. Yəni compiler run əmrini verəndə göstərir də xətaları odur. Bəli, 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 bəli. Fəaliyyətə keçməsini istəyirsiniz, o zaman sizə xətaları yazır. Interpreterdə isə elə tutaq ki, hər hansı bir kodu yazanda səhvlik, məsələn, biz Python-da gələcəkdə danışacağıq dövrlərdə və sair iki nöqtələr qoyulur və sair belə qaydalar var da ə plançik 2 nöqtə ilə yaddan çıxartdım düşdüm aşağı. Bax burada qırmızı dalğalı xətt qoyur və sər interpretatorun yəni belə bir üstünlükləri var. İşləyən adam üçün ə, interpretator daha sərfəldir. Amma sürət baxımından, yəni kompüter nöqtəyi nəzərdən yanaşsaq, kompilyator daha sərfəldir. Müasir dövrdə kompüterlərimiz artıq kifayət qədər güclü olduğuna görə mütəxəssislər də əsasən interpretatorlardan istifadə edirlər. Belə Bağ mövzunu yekunlaşdırdıq. Hələ ki videonu saxlamamışam. Video davam eləyir. Bir dənə ümumi qeyd eləyirəm. Nəzəriyyə kitabında proqram təminatı testləri var. Onu yazırıq. Test toplusu kitabında hardware, software bir yerdədir. Müəyyən bir yerə gedər işləmsiz yəqin ki onun davamını gedirsiz. Hardasa bir problem çıxsa, soruşmaq istədiyiniz sualların nömrələrini qeyd edirsiniz. Elektron test göndərəcəm. Həmin elektron testin içində ə Word-nə bağlı cədvəllərlə bağlı da bir-iki üç dənə sual var. Onlara çox da yəni baş görmək lazım deyil. Bilirsizsə yazarsınız, bilmirisinizsə qalar. Təkrarə qayıdanda təzədən işləyəndə sizə rahat gələcək Word və sair keçəndən sonra nə yaza bilirsizsə yazarsınız. Yəni mən onsuz da cədvəllər və sairə bağlı sizə danışmamışam. Onu Word-lə bağlı olan mövzumuzda olacaq, gələcəkdə olacaq. Sadəcə bu mövzudan keçdiksə, ona aid olanları yazın, yerdə qalanların da təkrarda tamamlayarsınız. İndi bütün mövzu ilə bağlı. Buyurun. Mənim, yəni danışacağam bu idi. Gedişatda çox belə sual da verən olmadı. İndi buyurun, hələ ki videonu saxalamamışam. Sərf mövzunun içindən nə sualınız varsa, suallarınızı verin. Sonra videonu saxlayıram. Əvvəlki mövzulardan və s. suallarınız varsa da bunu edərik. Mövzudan heç sualınız yoxdur. Xeyirə mərim.